valideynlər yığışmışıq ki, bugünkü mövzudan danışaq. Bugünkü mövzumuz da bizim odur ki, bizim böyük bir problemimiz var. Rus bölməsini bağlayırlar. 16 nömrəli texnik humanitar liseyin Rus bölməsini bağlayırlar. Və şagirdləri 300 metr aralıqda olan məktəbə keçirdirlər. Bir nömrəli orta məktəbə. Bildiyimiz kimi, o 16 bir nömrəli məktəbin direktorun xəbəri yoxdur ki, bizim uşaqlar ora keçirlər. Səbəbləri də bizə deyirlər ki, müəllim çatmamazlıqdan rus dilinə tələbatı olmamağını, o yüzdən bunlar bağlayırlar məktəbi. Biz getmişik prezident aparatına və orada bizə bildiriblər ki, tələbat da var rus bölməsinə, daha da yüksək artıq, faizi artıq və müəllimlər də var. Sadəcə olaraq biz 6-cı sinifdə bizdə valideynlər var ki, 6-cı sinifin şagirdləri bəs imtihan verə bilməyiblər və o yüzdən nəticəsi çox aşağıdır və ona, o yüzdən bunlar bağlamaq istəyirlər məktəbi ki, nəticələr zəifdir, müəllimlər pis dərs keçirlər. Biz də tələb edirik ki, bütün müəllimlər kollektivini və başda olmaqla hamısını dəyişdirsinlər və səviyyəli, ağıllı, anlayışlı müəllimlər dəvət edirsinlər. Biz uşaqlarımızı bu məktəbdə çağırmaq istəyirik. Niyə mən çağırmamayam? Mən 100 metr aralıqda yaşayan sakinəm. Nəsimi rayonun keçməliyəm, getməliyəm başqa məktəbə, 16 nömrəli məktəbimi qoyduq və uşağımı, niyə mənim uşağımı didərgin salırlar, keçirdirlər başqa məktəbə, elə bir lazım olmayan bir əşya kimi atırlar bayra. Siz bununla bağlı təhsil nazirinə müraciət edəmsiniz? Hər yerə müraciət edəmişik, təhsil nazirliyinə, prezident aparatına, hər yerə. Bilmirəm daha biz hara, heç bir televiziya kanallarına müraciət elədik, bizim müraciətlərimizə bir cavab verən olmadı. Getdiyi bir kanala orada da qayıdıb dedilər ki, sizi bağışlayın, bizim müdiriyyət otpuskadadır, o gələndən sonra cavab verə bilərik. Yəni bu cür nə soyuq yanaşırlar hamısı. Bu efirdan televiziyalarından gəlir söhbət. Bəli. Hansı namazı? Da bu sizin lider kanalına. Space kanalına, lider kanalına, sonra ATV-yə də vermişim müraciətləri, amma təəssüflər olsun ki, bir cavab gəlmədi. Məktəblə bağlı şikayətlərinizi Təhsil Nazirliyinə yönəltmişsinizmi? Orada sizə nə cavab veriblər? Təhsil Nazirliyindən bizə cavab gəlib ki, onlayn biz müraciət etmişdik və onlar cavab verdilər ki, tələbat yoxdur və bu problemlə əlaqədar bunlar hələ ki, müzakirə gedir. Yəni, bir dəqiq məlumat olmadı. Ona görə də biz valideynlər arasında bilmirik kim, necə, hara. Bəlkə uşağımızı bir nömrəli məktəbə qoymaq istəmirik. Bizə dəqiq məlumat verən yoxdur. Gəlmişdim burada direktora da dedilər ki, otpuskadadır. Mən otpuskadan qayıtdım, o məzuniyyətdədir. O məzuniyyətdən qayıtmadı və bizi qəbul eləmədi. Mən bilmirəm, soyuq yanaşma tək Azərbaycanlı millətimizə qarşıdır, yoxsa başqa millətlərə qarşıdır elə soyuqqanlıq var. Belə, bizim özdə sinifdə çoxlu sayda Avropadan gələn uşaqlarımız var. Britaniyadan gələn var, Hindistan var, Almaniyadan var. Və onlar deyirlər ki, əgər biz uşaqlarımızı çıxardırıqsa, onda biz Avropa Məhkəməsində şikayət